Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Azərforum məlumat verir ki, APA'nın Minmuğan Bürosunun xəbərinə görə, Saatlıda toydan qayıdan ailələr avtomobil qəzasına düşüb, 5 nəfər həsarət alıb. Hadisə Saatlı rayonunun Orta Muğan kəndində qeydə alınıb. Kia Sorento markalı avtomobilin aşması nəticəsində avtomobildə olan 5 nəfər Saatlı rayonunun Orta Muğan kənd sakinləri 2009-cu il təvəllüdlü Şərbətov Turqut Sahil oğlu, 1986-cı il təvəllüdlü Şərbətov Sahil Tahir oğlu, Seyidov Samir Mirhəşim oğlu, 2009-cu il təvəllüdlü Yusifzadə Xədizə Fuad qızı, 1985-ci il təvəllüdlü Yusifov Fuad İsmail oğlu müxtəlif dərəcəli xəsarətlərlə Şirvan Şəhər Mərkəzi Xəstəxanasına yerləşdirilib. Avtomobildə xəsarət alan hər iki az yaşlı əməliyyat edilib. Faktla bağlı araşdırma aparılır.